Aralı aralı. Arkaya. Səslərini uzadırlar. Lakin onların səslərini hələ də eşidənlər yoxdur. Bugün həm beynəlxalq əməkçilər günü münasibəti ilə, həm də ki Azərbaycanda işçi istismarının bu həddə gəlib çatması münasibəti ilə biz bugün 1 may işçi aksiyası qeyd edirik. İşçilərin hüquqlarını müdafiə etməyə çalışırıq. Bildiyiniz kimi həm də kuryer işçiləri bir neçə gündür öz haqlı səslərini duyururlar. Onların can təhlükəsizliyi, iş təminatı, eyni zamanda hüquq və azadlıqları tam şəkildə qorunmadığı üçün bu aksiyanı onlara həsr etmişik. Bot kuryerləri və bot kuryerlərini buradan müdafiəsi üçün aksiya təşkil etmişik. Bununla yanaşı biz Beynəlxalq Əməkçilər Günü münasibəti ilə bütün əməkçiləri, bütün işçiləri öz hüquqlarını müdafiə etməsi üçün bundan sonra mütəmadi olaraq 1 mayda aksiyalarda iştirak etməyə və öz haqlarını, öz haqlı tələblərini tələb etməyə dəvət edirik. Yaşasın 1 may, Baş verdi, nə oldu? Hal-hazırda idarə heyət üzvlərimizdən hər ikisini hələ aksiya tam başlamamış və fikrimizi ifadə eləməmiş tutub aparırdılar. Hal-hazırda... Fətər bə! Sən əlvi çək, hə? Əlvi çək! Doblan yat bura!